Salam, hər vaxtınız xeyir olsun. Kərimoğlu Fasad İşləri. Gördüyünüz bu ev Mərdəkandan sizə təqdim edirəm. Kərimoğlu Fasad İşləri, Allah sahibinə xeyir versin inşallah. Gördüyünüz bu işi inşallah bizə həvalə edirlər. Kərimoğlu Fasad İşləri termoizolyasiya işləri burada təmiz X-Space ilə. Gördüyünüz təmiz X-Space-dir Kərimoğlu Fasad İşləri. Baxın bir də zəhmət olmasa gözəlliyə. Əslində memarlıq uje biz keçmişik inşallah özümüz layihələr hazırlayırıq. Memarlıq işləri görürük bazalar. Yəni bu görmədiyiniz bir şeyləri Kərimoğlu Fasad İşlərində bizim işlərimizdən görə bilərsiniz. Həqiqətən inşallah bu tumbalarda görəcəksiniz. Bax görürsüz burada bazılar yığmışıq. Yaxınlaşdırıram. Tam əminliyinə baxa bilərsiniz. Kərimoğlu Fasad İşləri maşallah. Kərimoğlu Fasad İşləri deyəndə bilin ki əminliyinə bizə etibar eləyə bilərsiniz. Kərimoğlu Fasad İşləri həqiqətən çox gözəl. Yəni gördüyümüz işləri sizə təqdim edirəm. Burada bütün gördüyümüz işlər hamısı bizim özümüzə aiddir. Kərimoğlu Fasad İşləri 2003-cü ildən fəaliyyət göstərir. Və fəaliyyətimizdə şükür Allaha İnşallah Allahın köməyinə heç bir nöqsanlarımız yoxdur. Nöqsanlarımız olan kimi həmən aralardan qaldırırıq. Bax gördüyünüz kitablardır, termoizolyasiyadır. Hamısı bunlar Kərimoğlu Fasad İşləri. Kərimoğlu Fasad İşləri yəni Azərbaycanda öz sözünü deyəndir. Bizim üstünlüyümüz bizim keyfiyyətimizdir. Bəli, bəli. Buyurun, izləyin, baxın. Kərimoğlu Fasad İşləri. Baxaq. Ayağım da dolaşmışdı, çaqala yıxılmışdım. Baxaq bir də gözəlliyə. Bax inşallah bu ev tamamilə təfil təslimə gedəndən sonra təqdim edəcəm sizə inşallah. Baxaq görəyin Kərimoğlu Fasad İşləri necə bir işlərə malikdir. Burdakı şubadır, şuba. Şuba. Şuba nəmişdi yəsən? Nəmişdi yəsən? Şuba.